Məncə Azərbaycan öz istiqamətində olmalıdır, öz istiqamətini seçməlidir. Yəni hər kəsdən yaxşı bir şey götürüb, amma öz mədəniyyətimizi qoruyub saxlamaq və irəli getmək ən doğru yol olar məncə. Rusdan biz nə götürə bilərik? 70 il Ruslarla bir yerdə olmuşuq, onları lap yaxşı tanımışıq. Onların dövründə hamı içkiyə qurşanmışdı. Yadınızda olmaz sizin, sizin uşaqsa hamı içki içirdi. Gətirmişlər bizə. Bizim adətlərimizin çoxsunu onlar qoradılar. Qərbdə isə, mən misal üçün olmuşam neçə dəfə Kopenhagen'də, Danimarka'da. İnanın ki, müsəlmanın adətinə elə onlar riayət eləyirlər. Qərb istiqamətində. Nə, mən kapitalizmi, kommunizmdən daha üstünüm. Azərbaycan nə Rus, nə də Qərb seçməlidir. Azərbaycanın müstəqil siyasəti var. Azərbaycanın apardığı balanslaşdırılmış müstəqil siyasət, bax, onun nəticəsidir ki, bugünlər biz Qarabağı azad elədik. Mən fikirləşirəm Qərbə yönəlməyə məsləhətdir. Ruslar həmişə Azərbaycana bizə qarşı olub Sovet vaxtında. Yəni, məncə Rus biraz təbii ki, tarixdən fikirləşdiyimizdə Qərb olaraq demək məncə də çox düzgün keçməz. Rus çünki vaxtı ikən Azərbaycana bildiyimiz Azərbaycan, necə deyim, indiki dövrdə musiqi üzrə və ya sənət cəhətdən yaxşıdırsa teatrlar falan, hamısı məncə Rusların Azərbaycana bunu gətirməsi sayəsindədir. Yəni. Qərb istiqamətində. Çünki nə Ruslardan zaten xoşumuz gəlmir.